Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 3-ü 2025-ci il. Buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bax bu inək mal sahibinin dediyinə görə təmiz angus cinsidir. Üçüncü qarına doğub, təzə doğub, erkək balalıdır. Südü səhər axşam 3 əmcəklə 15 litr. Qiyməti 3100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Mal sahibi qeyd edir ki 3.15 litr süd verir. Buyurun baxın əziz qardaşlar. Təmiz angus cinsidir. Gördüyünüz kimi. Kim də almaq istəyirsə, getsin yerində saxsın, yoxlasın, alsın. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Mal da maşallah olsun göstər. Super bir inəkdir. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə ikinci qarına doğub, təzə doğub gördüyünüz kimi erkək balalıdır. Südü səhər axşam 10 litr. Qiyməti 2750 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Südü səhər axşam 3 əmcəyindən 10 litr. Kim də almaq istəyir, getsin yerində saxsın, yoxlasın, alsın. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Ünvan Cəlilabad rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər. Kim hansı malı istəyir, getsin yerində saxsın, yoxlasın, alsın.